صل على محمد وآل محمد. إسراء سورة 19 آيانين تفسيرindir. آيدة الله تعالى müvəffəq olmağın rükünlərin qeyd edilir. Yəni, əgər bir insan dünyada müvəffəq olmaq istəyirsə, ahirəti abad eləmək istəyirsə, həmən bu ayədə olan bəndlərə, rükünlərə əməl eləməlidir. Çatmışıq 4-cü şərtimizə. Deməli, Allah Teala buyurur, ayəni oxuyuram, Bismillahirrahmanirrahim. وَمَنْ أَرَادَ الْآخِرَةَ وَسَعَى لَهَا سَعْيَهَا وَهُوَ مُؤْمِنٌ فَأُولَٰئِكَ كَانَ سَعْيُهُمْ مَشْكُورًا. Deməli, məzmun belədir ki, kim ahirət istəyirsə və ahirətə yetişmək üçün əməlləri eləyirsə və o, bu əməlləri yerinə yetirən halda mümündürsə, Allah Teala onların zəhmətini, müqabilini verəcək. Onların əcrini, mükafatını verəcək. Ayənin məzmunu budur. Amma biz bənd-bənd ayədə olan rükunları izah edirik ki, hər bir mümin əgər həyatında müvəffəq olmaq istəyirsə, Allahın qoyduğu şərtlərə riayət edəsin. Peyğəmbərimizə salavat çəkir. Allahumma salli ala